Son günlərdə artıq Azərbaycanda hərb sahəsinin bir xeyli canlanma var. Biz bunu sosial şəbəkələrdən də görürük və insanların artıq səfərbərlik idarəsindən çağrıldıqlarını da qeyd edirlər. Və düşmən tərəfinin də təxribatları səngimək bilmir. Ümumiyyətlə, cəbhədə nə baş verir? İlk əvvəl mən də sizin kanalın izləyicilərini salamlayıram. Hər birinizə müsəlləh əsgər olmaq arzusu ilə sualınıza cavab verim ki, zaman yetişibdir. Zaman yetişibdir, yəni geosiyasi elə bir durum da bunu diktə edir. Gəlin götürək ki, neçə illər uzunu bizə danışıqlar prosesi yüklüyüblər. Həmin danışıqlar prosesində Minsk qrupunun həmsədirlərindən biri olan Rusiya çox gözəl gördünüz ki, Tovuz hadisələri zamanı Azərbaycanın əzəli torpağında sərhəddində, yəni ki, beynəlxalq tanınmış sərhədlərdə təxribat nəticəsində Azərbaycanın sərhədlərini yan keçərək Ermənistana silah daşıdı. Yəni ki, bundan sonra, yəni bu danışıqlara, bu vasitəçilərə inanmaq qeyri-mümkündür. Cəbhədə də canlanma var. İlk əvvəl gəlin belə götürək ki, əsasən Ermənistan təxribatlar törətməklə Azərbaycanın fikrini Dağlıq Qarabağdan yayındırmaq və Dağlıq Qarabağda insanları məskunlaşdırmaq, terrorçuları məskunlaşdırmaq və digər başqa ölkələrdə yaşayan erməniləri götürüb orada məskunlaşdırmaq və bunun üçün də məhz Ermənistan-Azərbaycan sərhəddində təxribatlar baş verir. Abzərməm, eyni zamanda elə biz həmin İraqdan olsun, Suriyadan olsun, Livandan olsun terör qruplaşmalarından hissə-hissə Dağlıq Qarabağda cəmləşdirildiyinin şahidi oluruq və bu xəbərləri biz oxuyuruq. Nə baş verir bu istiqamətdə ki, niyə Dağlıq Qarabağ öz ordusu yoxdurmu ki, PKK-çıları ora cəlb edir? Ümumiyyətlə, Dağlıq Qarabağ anlamında, yəni Ermənistanın bizə təqdim elədiyi Üzdən İraq Arçaq Respublikasının silahlı qüvvələri var. Yəni, yaranmış silahlı qüvvələri var. Ancaq ki, gəlin götürək ki, orada insanlar yəni, çatışmamaz dərəcəsindədir. Son günlərdə baxırıq, Dağlıq Qarabağda ölən hərbiçilərin hər biri Ermənistan Respublikasının vətəndaşıdır. Əgər ki, Dağlıq Qarabağın özünün silahlı qüvvələri varsa, Ermənistan Respublikasının silahlı qüvvələrinin nə ehtiyacı var? Deməli, Dağlıq Qarabağda olan silahlı birləşmələr, onları formal xarakter daşıyır və döyüşlərdə də, aprel döyüşlərində də biz bunu gördük, Tovuz döyüşlərində də biz bunu gördük. Yəni ki, Ermənistan əskəri faktiki olaraq həm Dağlıq Qarabağa, həm Ermənistan ordusuna güclə qovulmuş bir insanlardır. Kontraktçılar, bu yaxın günlərdə Ermənistan belə bir qanun qəbul elədi. Mülki insanların hərbə qəbul olunması. Əgər ki, ordu komplektdirsə, Ermənistanın komplekt ordusu varsa, özünün dediyi kimi Dağlıq Qarabağ Respublikasının özünün ordusu varsa, bu üzr istəyirəm qocalara, bomuşlara nə ehtiyac var və başqa ölkələrdən gələn Livandan, Suriyadan və digər ölkələrdən Türkiyənin dağlıq ərazilərində məskən salmış PKK terrorçularına nə ehtiyac var? Bu, onu göstərir ki, Ermənistan Azərbaycanla dirənişdə heç vaxt dözməyəcəkdir və öz vassalı Rusiyaya dirənsə belə Azərbaycanın özünün də qardaşları var. Türkiyə var, Pakistan var və digər dövlətlər var. Və bu müharibə yaxın günlərdə Qarabağda başlayacaq. Tək Qarabağda yox. Təxribatlar Ermənistan-Azərbaycan sərhəddində mütəmadi olaraq baş verəcəkdir. Azərbaycan ordusu sizin fikrinizcə bu təxribatların qarşısını əvvəlki döyüşlərdə kimi ala biləcəkmi? Sözsüz ki, Azərbaycan ordusunun, gəlin belə fikirləşək ki, biz Azərbaycan ordusu deyəndə ancaq əskəri qüvvəni fikirləşirik. Lakin biz fikirləşmirik ki, bu əskəri qüvvənin içində savaşçılar var. Yəni, uzun müddət öz torpağı için yanan insanlar var, uzun müddət öz torpaqlarını əldə etmək istəyən insanlar var, uzun müddət səngərlərdə dayanaraq səngəri aşıb otaya getmək istəyən insanlar var. Yəni ki, bu istək anlamında
Bu psixoloji hazırlıq anlamında bir əskər 5 erməni əskərinə, bəlkə də 8 erməni əskərinə bərabərdir. Gəlin, yaxın tariximiz var aqlayaq. 25 il hazırlanmış Ohanyan xətti. Yəni bu çox həddindən artıq mürəkkəb bir istehkam qurğusudur, minalanmış qurğulardır, cürəbəcür istehkam vasitələri var orada. Azərbaycan əskəri isə onu 40 dəqiqənin içində keçdi. Bu yanğı, bu yanğı. Tək əskəri nəfərlə hesablanmır. Azərbaycan ordusu Ermənistan ordusunu, yəni ki, prezidentimiz, Ali Başkomandanımız demişkən, gəlin təkbətək döyüşək. Baxaq, dediyiniz ordu, Qarabağ ordusu, Ermənistan ordusu, Azərbaycan əskərinin, sonuncu nəfərinin həmləsinə davam gətirə biləcəkmi? Gətirə bilməyəcək. Sizin fikrinizdə Türkiyə hərbi birləşmələri, Türkiyə ordusu bu döyüşlərə elə indiki zamanda qatılmalıdırmı? Azərbaycan dəstək məqsədi ilə. Əsasən, Azərbaycanın özünün mükəmməl ştat vahidinə əsasən qurulmuş ordusu var. İkincisi, Azərbaycanın əskərindən əlavə hal-hazırki dönəmdə toplanışlara çağırılan rezerv qüvvələri var. Yəni, ikinci eşalon, üçüncü eşalon bu dönəmdə Türkiyənin bizə başqa dəstəyi ola bilər. Yəni ki, Türkiyə əskərinin bu dəqiqə gəlib bizim üçün döyüşə atılması bizə lazım deyil. Ancaq qardaş dəstəyi, texniki dəstək və digər dəstəklər sözsüz ki, biz onlardan alacağıq, onlar bizə edəcəklər və Azərbaycan əskəri mütləq öz sözünü Qarabağda deyəcək. Türk əskərini belə fikirləşək ki, Türk əskəri gəlsin bizim üçün vuruşsun, sözsüz ki, o da qardaşdır, Qarabağ da onun torpağıdır, Azərbaycan da onun torpağıdır. Lakin Azərbaycan illər boyu özü üçün müasir, modern ordu qurubdur. Və döyüşmək əmsalı, döyüşmək vacibliyi məhz bu ordunun üzərinə düşür. Onu da belə başa düşmək olar ki, Dağlıq Qarabağda başlayacaq döyüşlər elə də uzaqda deyil. Doğru mu? Hələ bugünkü günə qədər Qarabağ döyüşləri bizə yaxın olmamışdı. Bəli, yaxın günlərdə Qarabağ döyüşləri mütləq başlayacaqdı. Yenə də deyirəm, qlobal siyasət, yəni bizə ikili standartlar artıq bizi bezdiribdir. Bunu ölkə prezidenti də deyir, silahlı qüvvələrinin ali başkomandanı da deyir və digər siyasətçilər də deyir, xalq da deyir. Hələ bugünkü günə qədər biz Qarabağa daha yaxın olmamışdıq və bundan sonra bir daha yaxın olacağıq. Yaxın günlərdə bu müharibə mütləq başlayacaq. Abzirəm, sosial şəbəkələrdə olsun, istərsə kütləvi informasiya vasitələrində olsun, istərsə də ayrı-ayrı qruplarda bir sıra təxribat yaranacaq məlumatlar paylaşılır. Misal üçün, Müdafiə Nazirliyinin rəsmi məlumatını gözləmədən. Bu məlumatları oxuyan, izləyən insanlara tövsiyəniz nə idi? İlk əvvəl biz hamımız yetkin insanlarıq. Yəni, informasiyanın mənbəyini tapmaq çox əfsusunda olsun ki, nə sosial şəbəkələrdə, nə bir sıra kütləvi informasiya vasitələrində, nə bir sıra saytlarda bu həvəs yoxdur. Yəni, üzr istəyirəm, qonşunun Fatı xalası dedi, bu artıq həqiqətdir. Yaxud ki, dedilər, kim dedi, bunun axırına gedən yoxdur. Bir neçə gün bundan qabaq, bir neçə gün deyəndə ki, dünənki gündə Tovuz üzərində düşmənin pilotsuz aparatı vurulubdur. Cürbəcür videolar, cürbəcür raket atıblar. Mənə yüzlərlə zəng gəldi ki, Şəmkirə artıq ermənilər raket atıblar. Lakin gəlin belə baxaq. Əgər raket atıblarsa, bu artıq müharibədir. Yəni, ölkənin Ali Başkomandanı var, prezidenti var, silahlı qüvvələr komandanlığı var. Bu artıq müharibədir. Lakin hansısa pilotsuz aparatın vurulmasını bu qədər şişitmək, bu qədər panika yaratmaq. Bundan əlavə mənim tövsiyələrimdə o da var ki, yaxşı, əgər ki cəbhəyonu yanı zonalarda sığıncaqlar tikilirsə, bunun
çəkilməsi, orada ağlamalı mahnı qoyub, telefonla çəkilməsi, hansısa bir hərəkətlər edilməsi nəyə lazımdır? Düşmənə deyirik ki, biz əvvəl evimizdə oturmuşduq, indi sığınacaqda oturmuşduq, evi yox, sığınacağı vurun. Və digər informasiyalarda heç kim fikirləşmir ki, haranısa çəkəndə, haranısa göstərəndə, o yerdə hansısa bir əlamət ola bilər ki, düşmən ondan istifadə eləsin və oranı vursun və oradakı əskər şəhid olsun. Şəhid olmuş əskər həmən onu çəkənin, yayanın vicdanındadır. Sonra nə olacaq? Sosial şəbəkələrdə yenidən like qazanmaq üçün yazacağıq ki, vətən başın sağ olsun, əskərimiz var, şəhidimiz var. Əskərimiz şəhid oldu. Ancaq ki, gəlin əskər qatilinə çevrilməyək. Bəli, Müdafiə Nazirliyinin neçə vaxtı söyürdük. Müdafiə Nazirliyi gecikdi informasiyaları vermir, gec verir. Lakin baxın, dünən hadisə olubdu. Dünən bazar günüdür. Müdafiə Nazirliyi həmən informasiyanı verdi. Artıq informasiyalar verilir. Gözlüyün. Gözlüyün. Demək tənqiddən nəticə çıxarırlar. Əlbət ki, artıq tənqiddən də nəticə çıxardılıb. Artıq işlər də görülür. Yəni ki, keçmiş zamana biz artıq qayıtmırıq. Biz irəli gedirik. Abzal bəy, bu cür rayonlarda artıq bir xeyli şəxs hərbi səfərbərlik idarəsinə çağırılıbdır. Və cəmiyyətdə də belə bir fikir var ki, səfərbərlik elan olunacaq. Sizin fikrinizcə, hazırki zamanda səfərbərlik elan olunacaqmı? Səfərbərlik dəqiq olaraq mən sizə deyim ki, elan olunmayacaqdır. Çünki Azərbaycan ordusunun ştat strukturu tamamdır və kənardan insan resursu yaxud ki, başqa-başqa resurslar bugünkü dəqiqədə, bugünkü gündə Azərbaycan ordusunda ehtiyac deyil. Lakin səfərbərlik xidməti mütləqdir ki, insanları toplanışlara toplasın. Çünki hər bir Azərbaycan vətəndaşı ordudan buraxılandan sonra adi insan kimi yox, ehtiyatda olan əskər kimi, ehtiyatda olan çavuş kimi, ehtiyatda olan zabit kimi mülkiyə qayıdır. Və ehtiyatda olmuş insanların mütəmadi olaraq toplanışlara cəlb olunması prosesi gedir. Bu planlı şəkildə aparılır. Sözsüz ki, Azərbaycan ordusunda yeni silahlar var, yeni texnikalar var, yeni ləvazimatlar var. Bu ləvazimatlarla ehtiyatda olan insanlar, yəni ki, hərbiçilər, zabiti, giziri, çavuşu, yaxud ki, əskərindən asılı olmayaraq hər biri yenilənmiş silahlarla, yenilənmiş vasitələrlə, yenilənmiş sursatlarla tanış olmalıdırlar. Və buna görə də bu çağırışlar, bu toplanışlar səfərbərlik xidmətindən tərəfindən təşkil olunur və mütəmadi olaraq bundan sonra da təşkil olunacaqdır. Faktiki, gəlin belə fikirləşək ki, döyüşən ordunun ikinci və üçüncü eşalanı üçün rezerv qüvvələr mütləqdir.